Türkiye'deki zürafa məhəlləsini dağıdanlardan biri bu olub. Zürafa məhəlləsi demək, əxlaqsız qadınların məskəni olan bir məhəllədir. Türkiyənin Milli İstihbarat Təşkilatı bir neçə dəfə orada əməliyyat keçirdib. Həmin əməliyyatlardan birində Rövşən də iştirak edib. Amma dövlət tərəfindən yox. Yəni, istihbaratçılar tərəfindən yox. Müstəqil nəzarətlə iştirak edib, oradan Azərbaycanlı qızları çəkib çıxardıb. Məsələn, o Azərbaycanlı qızlardan bir neçəsi tələbə olub. Pulsuzluqdan namusuna ləkə düşən cavan qızın, insafsızın əli axda qula dönən əlatsızın tapdalanmış qürurundadır. Ətrafında deyək ki, onun yetimlər evinə tikilməsi, yetimlər evinə pay göndərmək, yetimlər evini nəzarətdə saxlamaq, bir nəfəri ayırıb ki, ona qulluq eləmək. Mən yox olsam uzaq getmə, yetimlərin göz yaşında, kasıbların yaddaşında axtar.